Respublikanın bu inzibati rayonu canubdan lirik, şərqdən masallı, şimal şərqdən Cəlilabad rayonları, şimal və qərbdən isə İran İslam Respublikası ilə həmsərhəddir. Adının etimologiyası kömək olan yer, kömək umulan yer deməkdir. Yer kimi də qəbul olunur. Söhbət hansı rayondan gedir? Vaxt getdi. Və Amin Vəliyev, buyurun Amin. Lənkəran. Səhvdir. Sual aydın oldu. Kömək umulan yer. Beləliklə, vaxt getdi. Süsən Cəfarov, Süsən xanım, buyurun. Astara? Yox, səhvdir cavabınız. Vaxt getdi. Ayşən Bədəlova, Ayşən xanım, buyurun. Yardımlı rayonu. Bəli, bu yardımlı rayonudur, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Ayşən Bədəlovadır. Ayşən xanım, buyurun. Ayşən xanım, salamlayırıq sizi. Sağ olun. Uğurlar arzulayırıq. Təşəkkürlər. Buyurun, özünüzü təqdim edeyim. Mən Bədəlova Ayşən Görənboy rayonunda 2001-ci ildə anadan olmuşam. Orta təhsilimi Görənboy rayonu Safikürk kənd tam orta məktəbində bitirmişəm. 2018-ci ildən etibarən Bakı Dövlət Universitetində coğrafiya ixtisası üzrə təhsil alıram. Aydındır, çox gözəl. Maraqlarınız var? Hal-hazırda rus dili və gitarı öyrənməyə çalışıram. Rus dili və? Gitarı. Gitarı ifa etməyə çalışırsınız. Siz bizim onlayn verilişimizin də iştirakçısı olmuşsunuz. Onda da bizə söz verdiniz ki, gitarı da ifa edəcəksiniz, amma çalmadınız. Bu dəfə nəsə sizdən biz ifa görəcəyik ya, yox? Olar. Olar. Gitaranızla gəlmişsiniz deyəsən. Çox gözəl, çox gözəl. Onda oyunumuza keçək, sonra isə baxarıq. Və 5 mövzudan birini seçmək lazımdır, buyurun. Coğrafiya. Coğrafiya olsun. Ayşən coğrafiyanı seçdi biz Ayşəndən. Coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Qara yazı düzü, Ceyran çöl, Alçaq dağlığı, Mil düzü. Bu ərazilərdən hansı Kür çayının sağ sahilində yerləşir? Vaxt getsin. Dayandıraq, əminsiz sizə cavabınıza buyurun. Mil düzü. Mil düzü. Mil düzü, bəli, bu mil düzüdür. Növbəti sual. Talış dağlarında quru dağ çölləri, landşaft tipi neçə metr hündürlüklər arasında yerləşir? Sual aydın oldu. Elə isə vaxt getdi. Qalış dağlarında quru dağ çölləri landşaft tipi neçə metr hündürlüklər arasında söhbət dağ çöllərindən gedir, təbii ki. Talış dağlarında inversiya var, yəni meşələrin əvəzini dağ çölləri əvəz edir. Bir dənə versiyam var, amma dəqiq bilmirəm. İnversiya nəticəsində dediniz ki... Meşələrin əvəzini dağ çölləri əvəz edir. Əvəz edir, bəli, aha. Meşələr də bizdə... Necə? Hündürlük. Hündürlük. Talış dağlarından... Aha, buyurun. 2200. Nə qədər? 1800-2200 aralığı. Qəbul elədim. Qəbul elədim. Bu 1800-2000 və 2000 üstü olan öndürlüklər 2200-ə qədərdə qəbul elədim cavabınızı düzdür. Bu ikinci sual idi və üçüncü sual. Üçüncü sual belədir. Ölkəmizin iqliminin formalaşmasında mühüm rol oynayan bu hava kütləsi Atlantik okeanı üzərində Azor adaları ətrafında, Azor maksimumu deyirlər, yaranır. Qərb küləklərinin təsiri altında əsasən oktyabr-mart aylarında Azərbaycana daxil olur. Rütubətli və sərin hava şəraiti yaradır.
Bu hava kütlesi hansıdır? Vaxt geçmesin. Mülayim dəniz. Mülayim dəniz hava kütləsi. Kütləsidir. Bəli, bu mülayim dəniz hava kütləsidir, düzdür. Coğrafiyanı bitirdik və növbəti mövzuya keçməliyik. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat olsun. Biz yarışmamızı dil və ədəbiyyat mövzusunda davam etdiririk. Ədəbi dilin bu üslubunu dedikdə gündəlik həyat tərzi nəzərdə tutulur. Onu səciyyələndirən əsas cəhət nitkin sərbəstliyi və təbiiliyidir. Söhbət hansı üslubdan gedir? Vaxt geçsin. Vaxt getdi. Vaxtı dayandıraq. Yadıma düşdü. Bəs niyə geçsin dediniz? Ya, indi yadıma düşdü. Dayandıraq. Məişət üslub. Əlbəttə ki, bu məişət üslubudur, bəli. Növbəti sual. Səməd Vurğunun Bir Yeni Rəng Alır Mildə Muğanda misrasında işlənən tabesizlik bağlayıcıları mənaca hansı növdədilər? Vaxt getdi. Misal qarşınızdadır. Bir yeni rəng alır Mildə Muğanda. Bu Muğan payamasında bir sitat. Hansıdır bağlayıcılar burada? Dayda. Aha. Dayda bağlayıcısı. İndi bu hansı növdədilər onlar? Mildə Muğanda. Mildə Muğanda. Köməkdən istifadə edək. İstifadə edək. Xumar müəllimə. Xumar. Müəllimə. Xumar müəlliməyə, biz Xumar müəlliməyə zəng edirik. Xumar xanım, salamlayırıq sizi. Salam. Xumar xanım, bizim milli bilik yarışmamızın iştirakçısı Ayşən Bədəlovadır və sizdən kömək istəyir. Sual belədir. Səməd Vurğunun Bir Yeni Rəng Alır Mildə Muğanda misrasında işlənən tabesizlik bağlayıcıları mənaca hansı növdədilər? İştirak bağlayıcıları. İştirak bağlayıcıları. Bəli. Çox sağ olun, Xumar xanım, təşəkkür edirəm. Xumar xanım deyir ki, bu iştirak bağlayıcılarıdır. Qəbul edirəm. Qəbul edirsiniz. Əlbəttə bu iştirak bağlayıcılarıdır. Çox asan bir sual idi, heyif ki, bir köməyiniz getdi. Düzdür. Beləliklə, bir köməyinizlə biz davam edirik. Azərbaycan ədəbiyyatında yeni tipli nəsr nümunəsi olan İsmail bəy Qudqaşınlının Rəşid bəy və Səadət xanım hekayəsi 1835-ci ildə Avropanın hansı şəhərində kitab halında fransız dilində nəşr olunmuşdu? Vaxt getdi. Vaxt bitdi, Ayşə xanım. Nəsə, fikirləriniz var bu sualla bağlı, ideyalarınız? Köməkdən istifadə edirəm. Köməkdən istifadə eləmək istəyirsiniz. Kimlə əlaqə saxlayırıq? Xumar müəllimə. Kimlə? Xumar müəllimə. Yenə biz Xumar xanıma zəng eləyirik. Xumar xanım. Biz yenə sizi narahat eləyirik, üzr istəyirik. Növbəti sual, ədəbiyyatla bağlı sualdır. Sual belədir. Azərbaycan ədəbiyyatında yeni tipli nəsr nümunəsi olan İsmail bəy Qudqaşınlının Rəşid bəy və Səadət xanım hekayəsi 1835-ci ildə Avropanın hansı şəhərində kitab halında fransız dilində nəşr olunmuşdu? Avropada fransız dilində Parisdə, Yuvarşavada gəlir. Onu gəlir, fransızca. Cavabınız necədir? Varşava. Varşava. Çox sağ olun, təşəkkür edirəm. Xumar xanım deyir ki, bu Varşavadır. Varşava harada yerləşir? Nəyin paytaxtıdır? Bilmirsiniz. Varşavanın haranın paytaxtı olduğunu bilmirsiniz. Varşava, qəbul edirsiniz cavabı? Bəli. Qəbul edirsiniz. Biz də qəbul
edirik ve bu Varşava'dır, Polşanın paytaxtı Varşava şehridir. Düzdür.